Avstraliya koronavirus epidemiyasının qarşısını almaq məqsədi ilə xarici vətəndaşlar və ölkədə daim yaşamayan şəxslər üçün sərhədləri bağlayır. Bunu ölkənin baş naziri Scott Morrison elan edib. O bildirib ki, Avstraliyada qeydə alınan yoluxma hallarının təxminən 80% ölkə xaricində qeydə alınıb. Qərar martın 20-sindən başlayaraq qüvvəyə minəcək. Qeyd edək ki, bugünə dək Avstraliyada koronavirus infeksiyasına 636 yoluxma faktı qeydə alınıb, 2 nəfər vəfat edib.